Salam, kanalıma xoş gəlmisiniz. Coğrafiya dim test toplusu, xəritə və qlobus mövzusuna qaldığımız yerdən davam edirik. 61-ci suala baxırıq. B nöqtəsindən keçməklə A-dan C-yə qədər olan məsafə xəritə üzərində 44,4 sm bərabər olarsa, xəritənin miqyasını hesablayın. Buradan bura qədər 44,4 sm-dir. Biz həqiqi məsafəni tapmalıyıq. Bunun üçün A-dan B-yə qədər olan həqiqi məsafəni tapırıq birinci. Buradan meridian üzrə hərəkət etdiyimiz üçün 20 dərəcə getmiş olacaq. Biz də bilirik ki, meridian üzrə 1 dərəcə 111 kilometrə bərabər olduğu üçün 20 dərəcəni də vurarıq. 20 dərəcəni vurarıq 111-ə. O da edər neçə? 2220 kilometr. A-dan B-yə qədər olan məsafə 2220 kilometrdir. B-dən C-yə qədər olan məsafəni tapmaq üçün yenə məntəqələr fərqli yarımkürələrdə yerləşir. Ona görə toplayırıq. 20 dərəcənin üstündən 40 dərəcə gələndə edəcək 60 dərəcə. 60 dərəcəni də yenə vururuq 111-ə. Çünki 0 dərəcəlik paralel üzrə 1 dərəcənin qiyməti 111 kilometrdir. Ona görə vururuq 111-ə. 60 vurulsun 111, 6660 kilometr. Sonra bu məsafələri də toplayırıq. Həqiqi məsafəni tapmış oluruq. Həqiqi məsafə oldu 8880 kilometr. Biz artıq xəritədəki məsafəni də bilirik. Miqyası asanlıqla tapa bilərik. Miqyas bərabərdir 8880 bölünsün 44,4. O da bərabərdir 8880 yana sıfırata 444. O da bərabərdir 200-ə. Ədədi miqyas şəklində ifadə etsək, 200-ü də vurmalıyıq 100 minə. O da edəcək neçə? 1, 2, 3, 4, 5, 20 milyon. 1 bölünsün 20 milyon. 61-ci cavabı Y variantıdır. 62-ci suala baxırıq. Bakıdan 270 dərəcə azimutla 4270 km məsafədə yerləşən nöqtənin coğrafi koordinatları müəyyən edin. Bunu da çəkək. Deməli, Bakı yerləşir 40 dərəcə şimalin dairəsində, 50 dərəcə şərq uzunluğunda. Bakı. Deməli, 90 dərəcə azimutla, yox, üzr istəyirəm bu sualda. 270 dərəcəlik azimutla deyir. 270 dərəcəlik azimut bu tərəfdir. Getdik bu qədər. 270 dərəcə azimut. Biz bilirik ki, 40 dərəcəlik enlik boyunca 1 dərəcənin qiyməti 85,4 kilometrə bərabərdir. Buna görə də biz getdiyimiz yolu 85,4 kilometrə bölərik, taparıq neçə dərəcə gedib. 4270-i bölərik 85,4-ə. Birbaşa yazıram mən. O da edəcək neçə? 50. Yəni, buradan bura 50 dərəcə gedib. Burada 50 dərəcə şərq uzunluğudur. Qərbə doğru getdiyimiz üçün biz çıxacaq. Niyə? Çünki qərbə doğru dərəcə azalır. Bura olacaq neçə? 50-dən 50 çıxanda 0 dərəcə. Burada dayanıb. Həmin məntəqənin deyir, coğrafi koordinatları nə qədərdir? 40 dərəcəlik en dairəsindən gedib, yəni dəyişməyib, coğrafi enlik dəyişməyib. 40 dərəcə şimal en dairəsi, 40 dərəcə şimal en dairəsi, neçə dərəcə uzunluq? 0 dərəcə. 0 dərəcə uzunluq. Cavabımız da A variantıdır. 62-ci cavabı A variantı. 63-cü suala baxırıq. Yenə Bakıdan bu səfər deyir 90 dərəcə. Bu istiqamətdə gedib bu səfər 90 dərəcə gedib. Yenə 4270 kilometr gedib. Yenə biz 4270-i bölürük 854-ə. Yəni birbaşa deyirəm mən. O da bərabər 50 dərəcə. Yenə 50 dərəcə gedir. Bu səfər isə biz şərqə doğru getdiyimiz üçün toplayacaq. 50 dərəcənin üstünə 50 dərəcə gələcək. Niyə? Çünki şərqə doğru uzunluq artır. Dərəcənin qiyməti artır. Deməli, bura olacaq neçə? 100 dərəcə şərq uzunluğu. Məntəqənin coğrafi koordinatları nə olur? 40 dərəcə şimal en dairəsi, 100 dərəcə şərq uzunluğu. Variantlara baxırıq. 63-cü cavabı D variantıdır.
64-cü suala baxırıq. Ekvator üzərində yerləşmiş A və B nöqtələri arasındakı coğrafi uzunluq fərqi 40 dərəcədir. Gəlin birbaşa həqiqi məsafəni tapaq. Yenə ekvator üzərində 1 dərəcə dedik 111 kilometr olduğu üçün 40 dərəcəni vurarıq 111 kilometrə. O da edər necə 4440 kilometr. Birbaşa dedim mən vaxt getməsin deyə. Gəlin istəyirsiniz yazaq. 40 dərəcə vurulsa 111 bərabərdir 4440 kilometr. Bu bizim həqiqi məsafəmiz. Miqyas da bilirik. Bizdən xəritədəki məsafəni soruşur. Xəritədəki məsafə bərabərdir həqiqi məsafə bölünsün miqyas. Yəni nə edirik? 1, 2, 3, 4, 5. 5 0 atırıq. 444-ə bölürük. O da bərabərdir 10 santimetr. 64-cü cavabı C variantıdır. Keçirik 65-ci suala. Azərbaycanın xəritəsində eyni meridian üzərində 38 dərəcə və 41 dərəcə şimal enlikləri arasındakı məsafə 66,6 sm olarsa, bu xəritənin miqyasını hesablayın. Yenə eyni en dairələridir. Ona görə biz çıxırıq 41 dərəcədən çıxırıq 38 dərəcəni, o da edəcək isə 3 dərəcə. Meridian üzrə hərəkət etdikləri üçün meridian üzrə 1 dərəcə bilirik ki 111 kilometrdir. 3-ü də vururuq 111-ə. Biz həqiqi məsafəni tapmış oluruq. O da edəcək 333 kilometr. Xəritədəki məsafəni bilirik. Miqyası tapmaq üçün həqiqi məsafəni, yəni 333-ü bölürük 66 onda 6-ya. O da bərabərdir. Yanına bir sıfır ataq. Bölək. 5. Yenə izah ədədi miqyas şəklində ifadə etsək 100 minə vurmalıyıq. O da edəcək neçə? B variantı. 1 bölsün 500 min. 65-ci cavabı B variantıdır. 66-cı suala baxırıq. 1 bölünsün 3 milyon miqyaslı xəritədə 0,5 dərəcə meridian qövsü neçə santimetr olar? Biz bilirik ki 1 dərəcənin qiyməti neçədir? 111 kilometr. 0,5-i tapmaq üçün biz 111-i 2-yə bölməliyik. O da edəcək neçə? 55,5. Yəni 0,5 dərəcənin qiyməti 55,5 kilometrdir. Biz miqyası bilirik. Xəritədəki məsafəni soruşur. Xəritədəki məsafə bərabərdir həqiqi məsafə bölünsün neçə? Ataq. Buradan 5, 0, 3, 4, 5, 30. O da bərabər neçə olacaq? Birbaşa cavabı yazıram mən. 1,85 olacaq. Y variantı. 67-ci suala baxırıq. Yenə eyni oxşar sualdır. 0,5 dərəcənin qiymətini tapmışdıq. İndi 55,5 kilometr. Yenə xəritədəki məsafəni tapmaq üçün biz nə edəcəyik? 55,5-i bölərik 2,5-ə. 5 sıfır ata bilmirik. Ona görə bura vergül atırıq. 2,5 olur. Yenə birbaşa cavabı deyəcəm. 67-ci cavabı D variantıdır. 22,2-dir bu. Onun cavabı 22,2. Deməli, 68-ci suala baxırıq. 68-ci sualda A nöqtəsindən hərəkət edən gəmi əvvəlcə A nöqtəsinə baxırıq. Əvvəlcə 0 dərəcəlik en dairəsindədir. 0 dərəcə uzunluqdadır. Əvvəlcə 270 dərəcə azimutla, 270 deyirsə, deməli bu istiqamətdə gedəcək. 270 dərəcə azimutla nə qədər gedib? 3330 kilometr. Gəlin biz dərəcəni tapaq. Dərəcəni tapmaq üçün nə edirik? 3330-u bölürük 111-ə. O da neçə dərəcəyəcək? 30 dərəcə. Bilirsiniz də niyə 111-ə bölür? Çünki 0 dərəcədə 1 dərəcənin qiyməti, 0 dərəcəlik enlikdə 1 dərəcənin qiyməti 111 kilometr olduğu üçün bölürük 111-ə. Yəni 0-dan 30 dərəcə qərbə doğru gedib. Yəni 30 dərəcə qərb uzunluğunda dayanıb. Sonra isə deyir 0 dərəcəlik azimutla, 0 dərəcə azimut artıq bilirik ki, şimal istiqamətidir. Buradan da deyir 6660 kilometr gedib. Yenə dərəcəyə çevirsək, meridian üzrə 1 dərəcə 111 kilometr olduğu üçün 6660-ı bölərik 111-ə. O da edəcək neçə? 60 dərəcə. Yəni buradan burada 60 dərəcə gedib. Nə oldu indi bizdə coğrafi koordinatlar? 30 dərəcə qərb uzunluğu, 60 dərəcə şimal en dairəsi. 68-ci cavabı
A variantıdır. 69 da yenə eyni tipli sualdır. A nöqtəsinin coğrafi uzunluğu 180 dərəcə şərq uzunluğudur, 0 dərəcəlik enlikdir. Deyir ki, hərəkət edən gəmi əvvəlcə 270, yəni qərbə doğru gedib. 270 dərəcə azimutla 3330 kilometr. Yenə dərəcəyə çevirmək üçün bunu böləcək 111-ə edəcək 30 dərəcə. 180 olduğu üçün biz bu tərəfə gedəndə çıxırıq. Biz qərbə doğru getdikcə dərəcə azalır. 180-dən 30-u çıxarıq, necə edəcək? 150. Deməli, gəlib dayanıb 150 dərəcə şərq uzunluğunda. Sonra yenə şimala doğru gedib. 4440 kilometr. 4440 kilometrdə yenə bölürük 111-ə. O da neçə dərəcə edəcək? 40 dərəcə. Yəni sıfırdan da üzü yuxarı 40 dərəcəlik en dairəsində durub. Mən kitabı yazmaq istəmirəm, ona görə əslində üstündə çəkib göstərmək olar, amma heç xoşlamıram kitabı yazmağı, ona görə yazmıram. Nəysə, buradan biz 40 dərəcə gedirik, burada dayanmış oluruq. Deməli, daha doğrusu bu tərəfə getmişdik birinci, üzr hesab edin, bu tərəfə getmişdik, 150-də dayanmışdıq. 150 dərəcə şərq uzunluğunda, 40 dərəcədə də şimali dairəsində burada dayanmışıq. Cavablara baxırıq. 69-un da cavabı B variantıdır. Növbəti suala keçirik. Bakıdan 180 dərəcə azimutla 50 dərəcə, yenə gəlin çəkək bunu. Deməli, Bakı yerləşir 40 dərəcə şimali dairəsində, 50 dərəcə şərq uzunluğunda. Deyir, Bakıdan 180 dərəcə azimutla, yəni cənuba doğru gedib, 50 dərəcə gedib, 50 dərəcə, burada 0 dərəcədir, en dairəsi, 0 enlik. 50 dərəcə gedəndə, deməli, 40-ı burada qalacaq, 40-ı. Qalan 10-u cənuba doğru keçəndə artıq cənub enliyi olacaq. 10 dərəcə də buradadır, cənub enliyi. Burada dayanıb. Həqiqətən də toplayanda 50-dir. Deməli, sonra 90 dərəcə azimutda. 90 dərəcə azimutda bu istiqamətdə gedib. Neçə dərəcə deyir? 30 dərəcə. Bakı yerləşir 50 dərəcə şərq uzunluğunda. Yenə şərqə doğru getdikcə üstünə gələcək. Dərəcənin qiyməti artır. 50-nin üstə 30-80 dərəcə. Həmin məntəqənin deyir, coğrafi koordinatları nə qədər olacaq? 10 dərəcə cənub endairəsi, 80 dərəcə şərq uzunluğu. Variantlara baxırıq. 70-in cavabı C variantı. Bizdən də deyir ki, Bakının həmin məntəqədə hansı istiqamətdə yerləşdiyini təyin edin. Bakı buradaydı. Həmin məntəqədə burada olduğunda belə şimali qərb olur. Həqiqətən də variantlarda da şimali qərbdir. 70-in cavabı da C variantıdır. Bu video üçün bu qədər. Hər birinizə uğurlar arzu edirəm. Gələn videolarda görüşmək üzrə, sağ olun.